Salam, Real İntervyu efirdədir. 15 iyun Azərbaycan xalqının milli qurtuluş günüdür, amma bu qurtuluş günü ötən illərlə müqayisədə tam fərqli bir abhava ilə qeyd olunur. Yəni biz artıq bu qurtuluş gününü həm də böyük zəfərimizlə qeyd edirik. Və qurtuluş günündən, yəni milli qurtuluşdan böyük zəfərə qədər Azərbaycan xalqı, Azərbaycan dövləti çox mürəkkəb, ziddiyyətli amma şərəfli bir yol keçdi. Və elə bu yoldan da danışacağıq. Heydər Əliyevin qurtuluş missiyası və İlham Əliyevin böyük zəfəri. Qonağımız isə Azərbaycanın millət vəkili, akademik Ziyad Səməzadədir. Ziyad müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Əvvəla bayramınız mübarək olsun deyirik. Bayramınız mübarək olsun. Ziyad müəllim, qeyd etdiyimiz kimi 1993-cü il milli qurtuluş missiyası böyük zəfərə qədər bir yol keçdi. Amma gəlin bu qurtuluş missiyasının bir qədər tarixçəsini sizin yenidən sizin hadisələrin şahidi, iştirakçısı olaraq sizin diqqətinizdən, nəzər nöqtənizdən baxaq. Yəni əslində bu missiyanın arxasında nə dayanırdı və bu missiya Azərbaycanı nələrdən xilas etdi? Mən hesab edirəm ki, sözün əsl mənasında 15 iyun müstəqil Azərbaycanın tarixində əbədi yaşayacaq bir gündür. Çünki 15 iyundan sonra olan Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıtması ilə Azərbaycanın tarixində yeni bir səhifə açıldı. Və bu yeni bir səhifəni artıq nəinki biz bütün dünyada qeyd edirlər. Çünki artıq Azərbaycan dünyanın sevilib, seçilən, tanınan dövlətlərindən birinə çevrilmişdir. Ancaq 1993-cü ildə Heydər Əliyev Respublikaya başçılıq etməyə gələndə vəziyyət tamamilə başqa idi. Azərbaycanın müstəqilliyini itirmək təhlükəsi gözləyirdi. Və o həyəcan təbilini çalanlardan biri də siz idiniz. Biz həyəcan təbilini çalanlardan biri olmuşam, çünki mən Ulu Öndər Heydər Əliyevin deyərdim ki, bilavasitə dəstəyi ilə inkişafa müəyyən nail olmuşam. 73-cü ildə mən onunla ilk görüşümü xatırlayırdı. Mən o vaxtlar doktorluq disertasiyasını müdafiə etmişdim. Mənim Moskvada qapalı bir kitabım çıxmışdı. O kitabla əlaqədar olaraq Heydər Əliyevlə ilk tanışdığımız oldu. Ancaq Heydər Əliyevin missiyası tarixdə əbədi qalan missiyadır. Çünki tarixdə az şəxsiyyətlər var ki, ağır vəziyyətdə olan, dağılmaq təhlükəsində olan ölkəni bir gün qalib bir ölkəyə çevirən bir siyasət yeritdi. 1993-cü ildə Heydər Əliyev Ali Səvətin sədri seçiləndən sonra Ali Səvətdə çıxış edir. Və o çıxışın hər bir kəlməsi hamımız üçün əzizdir. Heydər Əliyev narazıçılıqla qarşıda duran problemlərdən danışırdı. Və hər problemdən sonra Azərbaycan xalqına söz verirdi ki, biz bütün bunları sizinlə birlikdə həll edəcəyik. Ziyad müəllim, bax, 1993-cü ilin iyun ayında ölkədə bir gərginlik vardı. Yəni, ölkə dağılmaq təhlükəsində idi və biz müəyyən o kadrlar var ki, onlar bu gün də çox məşhurdur. Siz zəng vurursunuz, Heydər Əliyevlə danışmaq istəyirsiniz. Yəni, faktiki olaraq, əslində siz də xalqın sözünü deyirdiniz, çünki xalq tələb eləyirdi. Yəni, milli qurtuluş günü və xilaskarlıq missiyası. Gəlin, bax, konkret müəyyənləşdirək. Nələrdən Azərbaycan xilas oldu? Həm iqtisadi baxımından, həm siyasi baxımından, həm sosial rifah baxımından. Biz nələrdən keçdik bax bu müddətdə bu missiyanın köməyi ilə? Çox maraqlı sualdır. Dövlətin özünün, hər bir dövlətin qarşıya qoyduğu vəzifələr var. İstər siyasi sahədə, istər iqtisadi sahədə, istər sosial sahədə, istər təhlükəsizlik sahəsində. Azərbaycan dövlətinin qarşısında duran nə kimi vəzifələr qoyulmuşdursa, o vəzifələrin hər bir istiqamətində Ulu Öndər Heydər Əliyev konkret tədbirlər həyata keçirdi. Baxın, 1991-ci il oktyabrın 18-də Azərbaycan müstəqilliyini əldə etmişdi. Lakin bu müstəqillik kağız üzərində qalmışdı. Həqiqi müstəqillikdən söhbət getməzdi. Erməni işğalçıları Azərbaycanı tarmadağın edirdilər. Ölkə daxilində qeyri-siyasi sabitlik, iqtisadiyyatın sürətlə aşağı düşməsi, yoxsulluq səviyyəsinin 80%-a çatması, respublikalar arasında iqtisadi əlaqələrin qırılması və ildən ilə, gündən günə gərginləşən ictimai-siyasi vəziyyət göstərirdi ki, bir müddətdən sonra Azərbaycan müstəqilliyini itirə bilər. Bax, belə bir vaxtda Ulu Öndər Heydər Əliyev hakimiyyətə gəldi. Heydər Əliyev hakimiyyətə gələndə artıq iyun ayının 15-də ölkədə vətəndaş müharibəsi prosesi hazırlanırdı.
sözün əsr məhsində Azərbaycanda vətəndaş müharibəsi gözlənilirdi. Ona görə Heydər Əliyev Ali Sovetin iclasında çıxış edir və oradan Gəncəyə gedir. Gəncə hadisələrinin normal vəziyyətə salınması üçün. Heydər Əliyev nə etdi? Heydər Əliyev ilk növbədə Azərbaycanda siyasi sabitliyin təmin edilməsi üçün konkret tədbirlər həyata keçirdi. SSRİ dağılmışdı, iqtisadi əlaqələr yox idi. Ölkədə azad bazar münasibətlərini formalaşdırmaq lazım idi. Azad bazar münasibətlərini formalaşdırmaq üçün o özünün inkişaf konsepsiyasını müəyyən etdi. Heydər Əliyev Türkiyə ilə, İranla, qonşu Rusiya ilə, digər ölkələrlə əlaqələri formalaşdırmaq istiqamətində konkret addımlar atılmalıdır. Amma bizim iqtisadi gücümüz çox zəif idi. Valyuta ehtiyatlarımız yox. Bizə borc vermirlər. Verəndə də ağır şərtlərlə. Belə bir şəraitdə Heydər Əliyev gələcəyin inkişaf konsepsiyasını hazırlamaq üçün ciddi tədbirlər gördü. Yəni, mən bir mənalı şəkildə bildirmək istəyirəm ki, dövlətin formalaşması üçün, dövlətin inkişafı üçün nə lazım idisə, Heydər Əliyev onların hamısını ardıcıl olaraq həyata keçirdi. Bəs Heydər Əliyevin qurtuluş missiyası nə deməkdir? Heydər Əliyev yeni dövləti qurdu. Bu dövlətin iqtisadi, siyasi, mənəvi əsaslarını yaratdı. Və bu əsasları yaratmaqla da artıq 1994-cü ildə Azərbaycana xarici şirkətlərin gəlməsi üçün bütün şərtləri yəni, hazırladı. Yəni, əsrin müqaviləsi əslində elə bax, bu illərin ən o parlaq nümunəsi, siyasi sabitliyin belə deyə, fonunda Dəli, yaranan Heydər Əliyev hakimiyyətə gələndən sonra ölkə daxilində xalq Cəfəsinin nümayəndələri müəyyən bizi istəməyən qüvvələr hesab edirdilər ki, Heydər Əliyev gələn kimi neft kontraktlarına imza atacaq. Heydər Əliyev etmədi. O bilirdi ki, vaxtı ilə hazırlanmış əsr neft kontraktları Azərbaycanın heç də tam milli maraqlarına cavab vermir. Yenidən neftçi alimlərlə görüşdü, mütəxəssislərlə görüşdü, təqdim olunan müqavilələrin şərtlərini ölkənin milli maraqları baxımından qiymətləndirdi və artıq 1994-cü il sentyabr ayının 20-sində əsrin müqaviləsi imzalandı. Və əsrin müqaviləsini imzalayan zaman Heydər Əliyev çıxış edir. Ölkədə qarşıdırma var. İctimai siyasi sabitlik o qədər yoxdur. Yoxsulluq dərəcəsi yüksək, iqtisadiyyatın aşağı düşdüyü bir şəraitdə Heydər Əliyev bütün dünyaya bəyan edir ki, yaxın gələcəkdə Azərbaycan dünyanın çiçəklənən dövlətlərindən birinə çevriləcəkdir. Yəni, Heydər Əliyevdə inam vardı, çünki xarici şirkətlərin Azərbaycana cəlb etməsi artıq özü yeni münasibətlərin formalaşmasını deyirdi. Əsrin müqaviləsinin imzalanması ilə əlaqədar Heydər Əliyev digər sahələrdə islahatların aparılmasını, azad bazar münasibətlərinə keçməsinin əsaslarını yaratdı. Heydər Əliyev 1995-ci ildə Londonda Adam Smith adına institutda çıxış edir. O deyir ki, biz sizin üçün hər cür şərait yaradacaq, gəlin Azərbaycana investisiya qoyun. Amma MDB məkanında o vaxtlar bir çox respublikalara investisiya qoyulmurdu. Üstəlik də erməni təbliğatı bütün dünyaya bürümüşdü ki, Azərbaycana investisiya qoymaq olmaz. Azərbaycan sırf bazar münasibətlərindən uzaqda duran bir ölkədir və s. Amma Heydər Əliyev bütün bu maniyələri aradan götürdü. Qısa zaman kəsində Heydər Əliyevin apardığı siyasət nəticəsində dünyanın aparıcı dövlətləri Azərbaycanla əməkdaşlıq etməyə başladılar. 1999-cu ildə Heydər Əliyev əsrin müqaviləsinin 5-ci ili ilə əlaqədar olaraq deyir, Azərbaycan iqtisadiyyatına artıq 60 milyard dollar vəsaitin qoyulması gözlənilir. Siz təsəvvür edin, o vaxtlar bizim büdcəmiz heç 1 milyard dollar deyildi. Amma bir gün biz artıq 25 milyard dollardan büdcədən danışırıq. Azərbaycan bir gün dünyada dinamik inkişaf edən ölkədir. Nəyin hesabın oldu? Heydər Əliyev əsr müqaviləsini imzaladı. Heydər Əliyev ən Azərbaycan xalqı qarşısında Heydər Əliyevin tarixi nailiyyətlərinin biri ondan ibarətdir ki, Heydər Əliyev Azərbaycanın iqtisadi müstəqilliyini qorumaq üçün ardıcıl olaraq sistemli tədbirlər həyata keçirdi. Bəzən dövlət başçıları haqqında danışarkən ümumi sözlər danışılır. Bəli. Amma Heydər Əliyevin Azərbaycan xalqı qarşısında xidmətlərindən danışarkən mütləq və mütləq onun iqtisadi təhlükəsizlik məsələlərini diqqətindən danışmaq lazımdır. Ölkənin iqtisadi təhlükəsizliyi nə deməkdir? Sənin kifayət qədər alternativ əlaqələrin var, neft marşrutların var. Neft marşrutlarının müəyyən edilməsi... Balanslaşdırılmış siyasət. Balanslaşdırılmış siyasət. Bakı-Tbilisi-Ceyhan boru kəmərinin
istifadəyə verilməsi, onun əsaslarının qorunması üçün Heydər Əliyev dünyanın aparıcı ölkələri ilə dəfələrlə müzakirələr apardı. Bir çox dövlətlər istəmirdilər ki, Azərbaycan Bakı Diblis Ceyhan Boru kəməri ilə neftini dünya bazarına çıxartsın. Bu çox ağır və ciddi məsələ idi. 1999-cu ildə İstanbul bəyannaməsi imzalandı. Heydər Əliyev Amerika Birləşmiş Ştatlarına səyahət etdi, səfirlərlə, rəhbərlərlə görüşdü və onların hamısına bildirdi ki, Bakı Diblis Ceyhan Boru kəmərinin istifadəyə verilməsi qlobal bir layihədir. 1998-ci ildə Heydər Əliyev dünyanın aparıcı ölkələrini Bakıya dəvət etdi. Nəyin xatirinə? Azərbaycan dövlətinin müstəqilliyinin qorunması xatirinə. Bakıda nəqliyyat üzrə Bakı sammiti keçirildi. Bakı sammiti nə idi? Bakı sammiti o idi ki, bugün biz Qədim İpək yolundan danışırıq. Qədim İpək yolu ilə əlaqədar olaraq sammitdə sübut etdi ki, Azərbaycanın inkişafı... Bəli, möhtəşəm bir tədbir. Möhtəşəm Qədim İpək yolunun bərpası ilə bilavasitə əlaqədardır. Və Ziyad müəllim, bir məsələni də əsas vurğulamaq lazımdır. Bax, siz dediyiniz dövrə ilə aiddir. Ateşkəs sülhünün, ateşkəs müqaviləsinin imzalanması. 94. Yəni, müvəqqəti olaraq bu saziş imzalanır 94-cü ildə və bu müddətdə Azərbaycan öz, belə deyək, nizami ordusunu yaradır və ateşkəsdən öz xeyrinə, yəni qüvvələr nisbətini dəyişməyə imkan tapır. Yəni, bu da faktiki olaraq... Heç şübhəsiz ki, ateşkəs... Heydər Əliyev siyasətinin xilaskarlıq missiyasına daxil idi. Kəsilməsi, dayandırılması böyük bir siyasi nailiyyət idi. Açığın deyək ki, iqtisadiyyatımız dağılmaq ərəfəsində idi, dağılırdı. İqtisadi əlaqələr yox, büdcəmiz kifayət qədər az, yoxsulluğun dərəcəsi 60%. Belə bir şəraitdə üstəlik də erməni işğalının gündən günə artan ağır zərbələri. Ateşkəsin nəticəsində bəli. Azərbaycan nələrə nail oldu? Azərbaycan ordusunu yaratdı. Azərbaycan iqtisadi, siyasi təhlükəsizliyi təmin etmək üçün kifayət qədər tədbirlər gördü. Sabitlik təmin olundu. Ölkə daxilində azad bazar münasibətlərinin formalaşması, genişlənməsi üçün imkanlar yarandı. 1997-ci ildə Azərbaycan neftinin ilk ixracı başlandı. Neft fondunu yaratdı Heydər Əliyev. Heydər Əliyev neft fondunu yaratdı ona görə ki, pulumuz yoxdur, büdcəmizdə pulumuz yox. Borc verəndə ağır şərtlərlə ona görə neftin gəlir satışından daxil olan gəlirlərin formalaşması üçün neft fondunu yaratdı. Bəzən deyirdilər ki, nəyə lazımdır Heydər Əliyevin uzaq görənliyi, dünya təcrübəsini öyrəndi və neft fondunu yaratdı. Bir gün neft fondunda bizim kifayət qədər valyuta ehtiyatlarımız var. Yəni, borc alan ölkədən, Heydər Əliyevin siyasəti nəticəsində borc alan ölkədən Azərbaycan borc verən dövlətə çevrildi. Bax, budur. Bəzən dövlətin rəhbəri haqqında, lider haqqında danışarkən biz bir neçə məsələni mütləq deməliyik. Liderlər hər dövlət başçılarına demirlər. Liderlər o şəxslərə deyirlər ki, onlar dövlətliyi yaratdılar, qurdular, onun əsaslarını möhkəmləndirdilər, dünyaya tanıtdılar və dünya ölkələri ilə qarşılıqlı əməkdaşlıq siyasətini aparmağa nail oldular. Heydər Əliyevin siyasəti bir gün davam edir. 2003-cü ildə cənab prezident seçiləndə deyir ki, mən bu siyasətə sadiq qalacağım. Bəli. Çünki bu siyasət Azərbaycanı saadət gətiribdir, inkişaf gətiribdir. Son 18 ilin uğurları ilə Azərbaycan uğurlarını 1993-də müqayisə edəndə görün nə qədər böyük nailiyyətlərimiz var. Dünyada nadir ölkələrdən biridir ki, 3,2 dəfə iqtisadiyyatını artırıb. Nadir ölkələrdən biridir ki, onun ümumi xarici borcu, ümumi daxili məhsulun digər ölkələr nisbətən dəfələrlə az hissəsini təşkil edir. Nadir ölkələrdən biridir ki, qlobal risklərə baxmayaraq, dünya bazarında neftin qiymətinin aşağı düşməsinə baxmayaraq, o bütün pandemiya şəraitində bütün məsələləri həll etdi. Və nadir ölkələrdən biridir ki, o qısa zaman kəsiyində uzun illər Azərbaycan üçün ağır dərd olan Qarabağ məsələsini həll etdi. Və bu da, yenə də deyirəm, Ulu Öndər Heydər Əliyevin qurduğu siyasətdir. Yəni, əslində xilaskarlıq missiyasının tərkib hissələrindən biri məhz Azərbaycanın milli ərazi bütövlüyünün bərpası idi. Bu, 1993-2003-cü illərdə prioritet təşkil etdi. Yəcə də 2003-cü ildən sonra Prezident İlham Əliyevin olduğu illərdə, yəni prezidentliyi dövründə Azərbaycan xalqı hər gün demək olar ki, bu zəfərə yaxınlaşdı.
Yəni, belə qoyaq məsələndə, Ziyad müəllim, milli qurtuluşumuzdan böyük zəfərə qədər. Bax, doğrudan da elə bu ərazi bütövlüyümüzün bərpası da əslində siyasi sabitlik, iqtisadi qüdrətin əslində bir növ nəticəsi idi. Bəli. Ulu Öndər Heydər Əli bilirsiniz, o sözləri həyəcansız qulaq asmaq olmur. Bəli. Biz Şuşanı da, Ağdamı da, Kəlbəcəri də, Laçını da, Zəngilanı da, Qubadlını da, Füzulini də, Cəbrayılı da azad edəcəyik. Ulu Öndər Heydər Əliyev deyirdi. Ulu Öndər Heydər Əliyev, mən o dövrləri araşdırmışam. Dağlıq Qarabağla əlaqədar müəyyən araşdırmalar aparmışam. Vaxtı ilə ermənilər deyirdilər ki, biz ayrılırıq ona görə ki, Dağlıq Qarabağda vəziyyət pisdir. Amma Heydər Əliyevin dövründə Azərbaycanın bütün rayonları, o cümlədən Qarabağın regionlarının inkişafı üçün böyük işlər görülmüşdü və Dağlıq Qarabağ inkişaf səviyyəsinə görə digər regionlardan yüksək idi. Heydər Əliyev Qarabağ müharibəsinin həllini vacibini hər dəfə vurğulayırdı və təsadüfi deyildi ki, cənab prezident Şuşanı azad edəndən sonra atasının məzarını ziyarət edirdi. Qeyd edir ki, ata vəsiyyətini bəli yerinə yetirdim. Yetirdim. Heydər Əliyev yaratdığı dövlət nəyə nail olduq biz? İlham Əliyev bütün o vəsiyyətləri yerinə yetirdi. Güclü iqtisadiyyat yaratdıq. Güclü sosial siyasət həyata keçirdik. Güclü regionların inkişafı istiqamətində tədbirlər atdıq. Dünyanı Azərbaycanın maraqlarına cəlb etməklə öz maraqlarımızı da onlara çatdırdıq. Dünya ölkələri ilə sıx əməkdaşlıq qurduq. Xəzərin statusunu qəbul etdik. İranla, Türkiyə ilə, qonşu Rusiya ilə əməkdaşlıq imkanlarımızı genişləndirdik. Eyni zamanda hərbi potensialımızı Bəli. Gücləndirdik. Və bütün bunların nəticəsində biz bugün bu qalib ölkə kimi tanıdıq. Yəni, mən bir iqtisadçı kimi də, bir ziyalı kimi də, bir millət vəkili kimi də hesab edirəm ki, bu əsrlər boyu qalacaq, yadda qalacaq bir qələbədir. Çünki tarixdən baxanda dövlətin özünün ərazi bütövlüyünü təmin edən dövlət başçısı dünyada əbədi qalır. Bizim Ali Başkomandanın həyata keçirdiyi siyasət təzyiqlərə baxmayaraq bugün uğurla hər yanda səslənir. Yəni, Allah qorusun bizim bu dövləti. Ulu Öndər Heydər Əliyevin qurduğu Azərbaycan dövləti yaşayır, yaşayacaq və bundan sonra da yaşayacaqdır. Ziyad müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu iki qat əlamətdar gündə bu vacib mesajları, vacib məsələləri tamaşaçılarımıza, xalqımıza çatdırdığınıza görə minnətdarıq sizə. Qeyd edək ki, studiyamızın qonağı millət vəkili akademik Ziyad Səməzadə idi. Biz Ziyad müəllimlə milli qurtuluşdan böyük zəfərə qədər olan dövrü qısaca da olsa təhlil və təqdim etməyə çalışdıq. Salamat qalın.